Həzrəti Əyyub əleyhissalama, baxın Allah necə həssasdır bu məsələnin üstündə. Əyyub əleyhissalamın malını alır əlindən. Deyir, ilahi şükür, səbir. Balalarını alır. Deyir, ilahi səbir edirəm, özüm vermişdim, malı da balalarımı da aldım. Ondan sonra canına xəstəlik düşür. Deyir, bu can da sənindir. Şükür, səbir. Camaat da dedikodusuz dayanmır axı. Söz düşür camaatın dilinə. Bu Əyyub nə günah eləyib, başına bu işlər gəlir. Olmaz, heç kəsə deməyin ki, bax günahlarının cəzası. Heç vaxt deməyin, heç bir adama. Nə bilirsən, nə idi? Əyyub Peyğəmbər burada deyir ki, ilahi, çətindir mənim üçün bu dedikodular. Malımı aldın, səbr elədim, canımı, övladımı aldın, səbr elədim, canıma xəstəlik, səbr elədim, amma camaatın bu sözü ağırdır mənim üçün. Allah nə deyir? Deyir, Əyyub, sən səbr elədin, yoxsa mən səbri sənə verdim? Sən səbr elədin, deyir ki, Peyğəmbər ağzını, öz ağzının üstündən amma belə vurur. Olur ya adam dediyinə peşman olar. Peşman olur və istiğfar eləməyə başlayıb. Görün harada, deyir, səbr elədim, deyir, sən səbr eləmədin. Səbri mən verdim sənə. Mən o gücü verdim sənə.